Üçüncü dəfədir artıq Hacıqabuldayıq. 108 kilometr. 6 saat 53 dəqiqədən sonra. Səhərə yaxın 5-in yarısıdır. Demək 156 kilometrdən sonra Kürdəmir rayonuna çatdıq. Göstər qardaşım, göstər. 9 saatdan sonra 202 kilometr Ucar rayonuna gəldik. Üçüncü dəfədir Ağdam rayonuna gəlirik. 250 kilometr. İnşallah ki Şəki şəhərinə gəlib çıxdıq. 354 kilometr. Caboğuz rayonundayıq. 371 kilometr. Əziz qardaşlar, yoldaşlar, 467 kilometrdən sonra Zaqatala şəhərinə artıq daxil oluruq. 25 saatdır artıq yoldayıq. Möhtəşəm Balakən şəhərindəyik. Hər şey əla, mükəmməl, performans. Hələ bundan sonra bir dənə də Balakənə sürə bilərik. 477 kilometr. Bəli, möhtəşəm bir, yəni özümüzə görə bir bazarıq. Mən heç vaxt inanmazdım ki, yəni bir gün Balakənə gəlib şəkil çəkdirəcəm velosipedlə. Şükür Allaha ki, biz bunu bacardıq. Samir qardaşımla performans onunla bacardıq. Artıq salam olsun Balakən şəhərində olan hər kəsə, möhtəşəm.